Salam dəyərli izləyicilər, 13 avqust 2024-cü il tarixində olan yekun xəbər buraxılışımızı təqdim edirik. Amma xəbərdən öncə bir məlumatı diqqətinizə çatdırım. Yəqin bilirsiniz, seçki qanunvericiliyinə görə dövlət işçiləri, dövlət qulluğunda çalışan belə gözəl xanımlar, dəyərli insanlar, təbii ki, dırnaq arasında deməli, seçkiyə müdaxilə edə bilməzlər. Bax, bu xanım isə Nərmin Hüseynzadə. Zəngilan rayon icra hakimiyyətində işləyir. 2019-cu ildən görüntülərində, məlumatlarında belədir, görürsünüz və seçki təbliğatı aparır. Və belə insanları başa salmaq lazımdır ki, sən gənc qızsan, 29 yaşında subay bir qızsan, səni nə məcbur eləyir axı ki, bu gənc qız kimi bu məsələlərə, belə deyək, müdaxilə eləyəsən və lazımsız yerə, bax belə, bu formada mən də əsəbləşirəm və mən də təbii ki, belə deyək də, o dəstək olan insanlar tərəfindən xoşa gəlməz belə qarşılanır bu kimi hallar və özünüz bilirsiniz xoşa gəlməz deyəndə nəyi nəzərdə tuturam. Niyə lazımdır sizə? Və bir daha söz verdiyim kimi, kim bu seçki prosesində kənar müdaxilə edib burnunu soxacaq, hətta mənə dəfələrlə deyilməyinə baxın, belə qəşi nəticə belə filan axırına qədər gediləcək və sizə bir sürprizim də var. Mənə günlər edilən xahişin ardınca bugün mənə bir sürpriz edilib, öz aləmlərində sürpriz ediblər. Bu sürpriz nədir? Sizə onu sabah açıqlayacağım və YouTube kanalımıza abunə olun, buradan plus işarəsini vurun. Yəni, ağlınıza gəlməyəcək bir sürprizdir qarşı tərəfdən. Prezident İlham Əliyev olimpiada medalçılarını mükafatlandırıb, birinci yeri tutan hər bir idmançıya 400 min manat, onun məşqçisinə 200 min manat, ikinci yeri tutan hər bir idmançıya 200 min manat, onun məşqçisinə 100 min manat, üçüncü yeri tutan hər bir idmançıya 100 min manat, onun məşqçisinə 50 min manat mükafat verilib. Bundan başqa dəyərli izləyicilər, deməli, Milli Olimpiya Komitəsi də 200 min manat olimpiya qaliblərinə, yəni hər birinə 200 min manat olmaqla mükafat verib və digər məlumat ondan ibarətdir ki, belə deyək, olimpiyadada medal qazanmış deməli, idmançılar və onların məşqçiləri təltif ediliblər. Bu sırada ən diqqət çəkən məqam isə təbii ki, Hidayət Heydərovdan Zəlim Kosevin şöhrət ordeni qazanmasıdır. İran Xəzər dənizində hərbi təlim keçirir. Bu barədə Mehr Agentliyi məlumat yayıb. Qeyd olunub ki, təlimlə bağlı Astara şəhərinin bəzi yerlərində partlayış səsləri eşidiləcək əhali üçün narahatlığa heç bir əsas yoxdur. Qeyd edək ki, ötən ay Həmas lideri İsmail Haniyənin Tehranda öldürülməsindən sonra Tehranın İsrailə mümkün cavab üçün bölgə hazırda yüksək hazırlıq vəziyyətində. Küçədə itib baltalayan şəxs saxlanılıb, Biləcəri qəsəbəsi DSK yol adlanan ərazidə naməlum şəxs balta ilə itə ağır zərbələr endirib. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin baş inspektoru polis leytinatı Elburus İbrahimov bildirib. Dəyərli izləyicilər və məlum olub ki, söz gedən şəxs əvvəllər 2 dəfə məhkum edilmiş 42 yaşlı Muradov saxlanılaraq polis idarəsinə gətirilib və onun əməlinə hüquqi qiymət verilib. Müdafiə Nazirliyində isə YNT-yə görə daha bir belə deyək, şəxs həbs edilib. Qafqazinfo-nun əldə etdiyi məlumata görə Nazirliyin N saylı korpusunun maliyyə xidmət rəisi vəzifəsini icra edən Namiq Mirzəyev barəsində Bakı Hərbi Məhkəməsi tərəfindən həbs qəti imkan tədbiri seçilib. Dəyərli izləyicilər, hələlik bu qədər. Növbəti buraxılışımız üçün YouTube və TikTok kanallarımızı izləyin.